Aynen 131 bilmirsən var. Nə? 131. Hər vaxtınız xeyirli olsun. Xırdalanda 5 mərtəbəli binanın ikinci mərtəbəsində 52,5 kvadrat metrinə olan mənzil satışa çıxıbdır. Binanı gördüyü kimi blokundayıq hal-hazırda. Bax, lifti də var binanın. Kommunal xətlər sözsüz ki, hər biri çəkilibdir. Su xətləri də hər biri çəkilib, sayğaclar qoyulacaq. Artıq binada mənzillər demək olar ki, satılıb. Çox az miqdarda, yəni bir neçə mənzil qalıbdır ki, yəni o satışdadır. Qeyd etdiyim kimi mənzil ikinci mərtəbədə yerləşir və 52,5 kvadrat metrdən ibarətdir. İki otağa da düzəltmək mümkündür. Bura geniş bir zal otağı kimi nəzərdə tutulur. Bir otaq burada təmirsiz vəziyyətdə satılır, yəni bu vəziyyətdə satılır. Burası mətbəx yeridir və mətbəxdən də bura balkona çıxışı. Bina qaz xətti də çəkilibdir. Xətlərin hər biri gördüyünüz kimi işıq xətti, su xətti burada çəkilib və qaz xətti də onu qeyd edim ki, bax burada balkonda çəkilib və sayğac da göründüyü kimi sayğaclar da qoyulubdur. Və burada isə hamam otağının yeridir. Yəni alıcı gələcəkdə kim istəyərsə evi iki otağa düzəldə bilər. Sənəd verilir, sənədlər var. Binanın yəni sənədləri tam qaydasındadır. Mənzilləri də artıq kim alırsa sənəd verilir hər bir mənzilə. Və kvadrat metri, onu deyim ki, 1200 manatdan satışa çıxıbdır bu mənzil. Real alıcı olarsa yəqin ki, endirim olunacaqdır.